Sana vereyim yoksa ona mı vereyim? Şu sende var mı yoksa bana getirin sen? Ya da yazmışlar bu şarkıyı. Cənab Prezident, 4 ildir benim sərgisindən gözləmişik ki, sizlə görüşək, hər bir şey üçün sizə minnətdarlığımızı bildirək. 92-ci ilin avqust ayında, sentyabr ayında biz xiyabana gəlməyimiz müsibət idi, nə mənada müsibət idi. Gəlirdik Moskva kasinsasının yanına, soldatlar qabağımızı kəsirdi ki, olmaz. Milli Məclis gedir, nə bilim nə gedir. Aşağı düşürdük, milislər qabağımızı kəsirdi. Özümüzə o qədər acımız tuturdu ki, evlatlarımıza da acımız tuturdu ki, niyə bizi bu elə günə qoyursunuz ki, bu buradan qoyulur, oradan qoyulur. Bunlara görə sizə minnətdarlığımızı bildiririk. Məzahirim bir dağ başında səngər qurmuşdu. Axır damla qanınacan vuruşmuşdu. Ermənilər yaxına gələndə qumbara ilə özünü də ermənilər də partlatmışdı, 30'a qədər erməni onun səngərinin yanında qalmışdı. Biz onun səngərinə gedə bilmirdik. Çünki biz oraya çatanda ermənilərin mərmiləri başımızın üstündən o tərəfə bu tərəfə içirdi. Buna görə də çox sağ olun ki, indi sərbəst gedib gəlirik. Bir sözü də deyəcəm, bəlkə yeridir, yeri olmasa bağışlayarsınız. İzzət müəllimə də göstərdiyiniz etimada görə, bu təkcə İzzətə olan etimad deyil, bu İzzətin ailəsinə, İzzətin doğulduğu Gədəbəy torpağına hörmətinizdir ki, İzzəti elə vəzifəyə seçdiniz və İzzət gördü ki, tək dərd içində üzülən İzzət deyil. Minlərlə, yüzlərlə İzzət kimləri var. Bunlara görə də sizə öz minnətdarlığımızı bildiririk. İzzətgil elə bir nəsildir ki, adicə bu döyüşdə 3 qəhrəman oğul erifdir. Cahangir də müharibədən sonra, siz atəşkəs eləyəndən sonra nəsə qəfilində olan hadisədir. Həlak oldu. Rüstəmov sahib İzzətin əmisi oğludur. İzzət tərbiyə eləyən oğul da Məzahirdir. Məzahirin düzəltdiyi aparatlar, Məzahirin 41-45-ci illərdə Azərbaycanın qərb zonasını qorumaq üçün tərtib olunan xəritəni gəldi burada Müdafiə Nazirliyinin arxivindən özü çıxartdı, apardı. Onu öz xəttinlə çəkdi. Bütün o Qazax, Ağstafa, Toys sərhəd bölgələrinə payladılar və bildilər ki, necə müdafiə xətti hardan keçib, necə olub, necə müdafiə olunubdur. Bütün bunlara görə sizə minnətdarlığımızı bildiririk ki, daha xiyabana gedəndə şəhid analarının səsini eşitmirik. Şəhid balalarının səsini eşitmirik. Mənim bu balaca təxminəm baxdı məşəllə, dedi ki, ay nənə, bu nə məşəldir? Dedim, qadın alım, onu vurub yandır, ki, qoy bilsinlər ki, burada belə igidlər yatır. Dedi, yox, o şəhidlərdir, yanırlar ki, nə vaxt ermənilər bizim torpağımızdan gedəndə onda o məşəl sönəcəkdir. İndi arzumuz budur ki, sizin rəhbərliyinizlə, sizin komandanlığınızla torpaqlar azad olsun, o şəhidlərin də qəlbi, ruhu dincəlsin. Sizə uzun ömür, can sağlığı arz edirik və həmişə bilin ki, İzzət və İzzətin ailəsi vəzifədən, heç bir şeydən asılı olmayaraq həmişə sizi qəlbən sevib və hörmət edirdi. Sağ olun. Sizlə şəkil çəkdirsin. Sağ olun. Çavuş Sarıyev Zavur Rəşidoğlu, təltif şəhidin anası Sarıyevə Tamara Museyev qızına təqdim edilir. Təbrik ederim. Sana uzun ömür, can sağlığı. Ne sonra 70 bizim dağın, peynir dolmanın da Sağ ol. Çok sağ ol. Leytenant Ağayev Elşad Aşuroğlu ölümünden sonra təltif şəhidin anası Ağayevə Dilşad Xansayat qızına təqdim edilir. Təbrik ederim. Azərbaycan Prezidenti Cənab Heydər Əliyev sizi yenidən masallı zəhmətkeşləri adından, bütün bu zalda oturanlar adından, öz adımdan təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arzulayıram.
Ancaq icazə verin ki, mən Elşada ürək sözlərimi deyim. Arayıb, axtarıb, tapam izini. İzinin tozuna sürtəm izini. Haqq nəsib eyliyə görəm izini. Oğul Elşad, könlüm arzular səni. Bir mübarək səfər eyləyib getsəm, Beylağan çölündə qumlara batsam, rüyada üzünü bir yol seyr etsəm, Azərbaycan oğlu, könlüm arzular səni. Zərrəcə qəlbimdə qalmadı hiylə ana, sidq ilə düşmüşəm mən bu haqq yola. Bütün Azərbaycan xalqı da bilə, Azərbaycan oğlu, könlüm arzular səni. Şuşa dağlarıdır bizim dağımız, narahat qalıbdır Heydər babamız. Tezliklə alınsın Şuşa qalamız, oğul Elşad, könlüm arzular səni. Anan məhd elədi səni dillərdə, adın var dillərdə, həm könüllərdə. Ağlayıb ağlayır bütün ellərdə, Azərbaycan oğlu, könlüm arzular səni. Mən 5 il sizin bu dəqiqədə, bu zalda görüşdüyümüzün arzusunda olmuşam. Yoldaşım bir ildə çəkmədi, o da getdi. O da dözmədi. Çünki onlar 5 qızdan sonra onu tapmışdı. Dözə bilmədi. Ancaq istədi ki, bir kəlmə sözün sənə yetirsin atası. O kəlmə bu qardaşımdadır. Çoxlu xahiş edirəm, səni and verirəm o Kəbəyə, öz cəddimə. Əgər bir ana, bir bacı, bir qız övladının məhəbbəti ürəyində varsa, o məktubumu oxuyarsan. Onu oxuyarsan. Bütün şəhidlər analarına, öz minnətdarım atalarına bildirirəm, sizlə baham. Mənim Azərbaycan dolusu, Azərbaycanda ilk suyu, saf suyu icad eyləyəm. Profesör, doktor Nail, İsmail Babayevin elimin siz öz razılığınızla efirə verəsiniz. Mən onu sizdən bir bala kimi, bir övlad kimi xahiş edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Leytenant Babayev Məhərrəm oğlu ölümündən sonra təltif şahidin anası Məmmədova Nubar Tağı qızına təqdim edilir. Təbrik ederim. Mən sizi ikinci dəfə Azərbaycan Respublikasının prezidenti seçilməniz münasibətlə təbrik edirəm. Sizə bu ağır iş üzrə müvəffəqiyyətlər arzu edirəm. Eyni zamanda demək istəyirəm ki, bir-iki kəlmə oğlumun barəsində. 21 yaşında mən əvvəl 2 oğul itirmişəm. Biri Daxili İşlər Nazirliyinin əməkdaşıdır, iş vaxtı həlak olub, 2 yetim balası qalıb. Biri də bu 21 yaşında oğlumdur, zabitdir o da. Laçında şəhid olub. O oxuyurdu uzaq şərqdə. Vətənimizin bu məlum hadisəsi ilə əlaqədar yazdı ki, ay ana, məni apartdır, vətənim dardadır. Mən onu getdim, onda Qasımov idi, onun yanına bir ay müddətində mənim oğlumu gətirdi bura. Getdi, oğlum qalan təhsilini burada davam elətdirdi. Ondan sonra da özü könüllü zabitlərin çağırışı ilə əlaqədar ki, kim könüllü getmək istəyir, mənim oğlum birinci səs verdi, getdi Laçına. Orada da şəhid oldu. Mən heç heyfsilənmirəm, mən oğul böyütmüşdüm, vətən yolunda şəhid ol, gedib vətəni qorusun. Onun şəhid olmağı ilə mən necə deyərlər, fəxr eləyirəm, oğlum başı dik gəzirəm. Amma özüm tək qadınam, cənab prezident, tək qadınam. İşlədiyim yerdə də mənə bir belə baxan da yoxdur. 50 ildir mən məhkəmədə, Yasamal məhkəməsində işləyirəm. 50 il, 51 il oldu, getdi 52-yə. Biri mənə baxmır, qoy eşitsinlər, desinlər ki, Nubar getdi, belə dedi, mən düz söz deyirəm. Xahiş edirəm ki, bu ərizəmi yazmışam, şikayətimi. Zəhmət olmasa, özünüz vaxt tapıb ona tanış olasınız. Minnətdarım sizə. İcazə verin öpüm sizi. Sağ olun. Sıravi Vahabzadə Şahin Mehdioğlu ölümündən sonra təltif şahidin atası Vahabzadə Mehdi Məmmədoğlu'na təqdim edilir. Təbrik ederim. Möhtərəm prezident, sizə uzun ömür, möhkəm can sağlığı arzu edirəm. İkinci dəfə prezident seçilməyi münasibəti ilə sizi səmimi qəlbdən təbrik edirəm və 75 illik üzə görə. Müstəqil Azərbaycan Respublikasını ürəkdən sevən bütün Azəri xalqına və bütün vətəndaşlara uzun ömür, möhkəm can sağlığı, ruzi bolluğu, əmin-amanlıq və mehribanlıq arzu edirəm. Sağ olun. Sağ olun. Çok sağ olun. Vəliyev Kərim Tofiqoğlu
general-mayor. Cenab-ı Ali Başkomandan General-Mayor Veliyev sizin emrinizle gelmiştir. Tebrik ederim. Böyle Respublikasına hizmet edin. Sıravi Gamberov Allahverdi Kamranoğlu ölümünden sonra teltif şahidin hayat yoldaşı Gamberova Şüküfe Nariman kızına takdim edilir. Tebrik ederim. Hörmətli cənab prezident, mən Nizami rayonu şəhid ailələri adından sizi ikinci dəfə prezident seçilməniz münasibətilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arzulayıram. Millətimizin rifahı və torpaqlarımızın qorunmasını apardığınız mübarizədə sizə uğurlar diləyirəm. Sağ olun, icazə verirəm sizi. Metinat Kuliyev Kulu Eyyuboğlu ölümünden sonra teltif şahidin atası Kuliyev Eyyub Ahmedoğlu'na takdim edilir. Tebrik ederim. Hörmətli və mənim ən əziz istədiyim Heydər Əliyev. Mən Ermənistanın Siyan rayonundanam. Orada da sizin mən portretinizi həmişə mənim qızım orada vəzifədə olub. Vururdum ora, bir evi ki vururdum katibin başının üstünə. Bir gün katib geldi dedi ki, bu nədir, belə olmaz. Axı bunu oradan vurmadan onu buradan. Mənim qızıma dedi, nəyin qohumumuzdur? Dedi ki, qohumumuz deyil, ancaq onu sevirik, ailəliksən. İndi dedi, yox, düz eləmirsən. Dedi, yox, o bizim qəlbimizdən Heydər Əliyevi heç kim çıxarda bilməz. Doğrudan elə həylədir. İndi də çıxarda bilmirik. Mənim oğlum şəhid olubdu Kəlbəcərdə. Mən buradan kağız yazdım ona, o Leningradda qutarmışdı, Darlı Vostokda işləyirdi. O geldi burada, sen olandan sonra illah ruhlandı. Dedi ki, yox, getməliyik. Getdi, nəysə bunu nağıl eləsəm, cəmaət çoxdur, zəhmət verəcəm hamıya, elə qısta deyirəm. Getdi orada da şəhid olub, demək, bir ay meyit qalıb orada. O zadda, erməni gəlib dili tutmağa, yenə qalxıb 3-4'ün vurmuşdu erməni afserinin. Qaldı orada meyitim, mənim oğul icra başçısıdır Nəsimi rayonunun. O mənə deməyirdi. Ha, bu meyidi çıxarıb gətirincə. Orada milli qəhrəman təyin elədilər, mənim oğluma verdilər. Nəysə, oradan gəldi bura, bu müdafaa nazirliyinə, burada bir Həsən Həsənov var idi. Onu neynəsə itbat elədi, o təqdimatı. Təzdən ikinci dəfə onu oradan zad elədilər, özləri öz zadına, sən iştirakı ilə sən verdiyin Azərbaycanın bayraq ordeni. Nəysə, sözüm onda yoxdur ki, o günlər mən, o oğlum öləndə də o qədər hislənməmişdim. O günlər o bir nəfər var, Mehdiyev deyirlər familiyasının adı nə idi onun? Televizorda bir şey çıxış elədi, ona kim ixtiyar verir elə çıxış eləyə? Adı nə idi onun? Əşrəf. Heydər Əliyevə bir elə söz dedi, o gecə bizim ailə yatmadı. İnanırsan, andolsun ola səhərə kimi hiçbirimiz yatmadıq ki, bu kişinin mən tanıyıram bunun, ata babasının, o nə əksiz söz dedi. İndi Heydər Əliyev kimin nəhəng bir şəxsiyyətə, bir Heydər adam əylə deyəndə adamı vallah zad eləyir. Deyirəm də, andolsun Allah, oğlum öləndə o qədər heslənməmişdim. Nəinki, o Əşrəf Mehdiyev o sözü deyəndə mən hələ əsəbləşmişik. İndi mən ikinci dəfə sənin prezident seçilməyini təbrik edirəm. Çox sağ ol, sana can sağlıq arzulayıram. Hansı kətdəsən? Ağdın. Ağdın kəndindən. Bəli, Ağdın. Mənim atamın kəndini tanıdım. Bəli, ya bu nəfəsiz, bütün ata babam bizim qohumumuz nətər, mənim qohumumuzda nətər mən yalanını deyib ki. Allah elə... O sözlərə o qədər fikir vermir. O elə insanlar ancaq özlərinin tərbiyəsizliyini göstərir. Mən yandırır mən, yalan danışır. Bu kişini mən tanıyıram bunun ata babasını. Tərbiyəli adam elə şey danışmaz. Mən nəysə də deyirəm, andolsun ailəmiz yatmadı o gecə. Məni qoğan oldu, gelib o kişini orada dedi, mən nə danışırsan, qankada danışırsan, Peyğəmbər bu... Məhkəmə qarşısında cavab verəcək. Hə, nəysə, sağ ol. Sən bizim Məkkə Mədinəmizsən. Elə göndərmişsən də bir il getmişəm. Bundan 5-6-cı dəfədir mən səninlə görüşəm. Çox razıyam. Çox